Ermənistan silahlı qüvvələri atəşkəsi müxtəlif istiqamətlərdə pozub. Bu haqda Müdafiə Nazirliyindən məlumat verilib. İyunun 7-si saat 22:45-də Ermənistan silahlı qüvvələrin bölmələri Qarakilsə rayonunun Burun yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Laçın rayonunun Əhmədli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutub. İyunun 8-i saat 7:40-da isə Rusiya sürməramları müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanunlu erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Şuşa şəhəri istiqamətində yerləşən mövqeyləri də atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa qeyri-qanunlu erməni silahlı dəstələrinin üzvləri Kənd Təsərrüfat İşləri adı altında ordumuzun Xocalı rayonu istiqamətində yerləşən mövqeylərinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb.